Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Real TV-yə açıqlamasında Aşqabadda sammit çərçivəsində Prezident İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında təmas barədə informasiyanı şərh edib. MDB çərçivəsində olan görüşlərdə rus dilinin əlifbə sırasına uyğun olaraq birinci Azərbaycan Respublikası əyləşir və onun ardınca da Ermənistan Respublikası əyləşir. Yəni, qeyd etdiyimiz kimi, rus dilinin əlifbə ardıcılığına uyğun olaraq. Yəni, bu çərçivədə dövlətimizin başçısı ilə Ermənistanın baş naziri arasında müəyyən bir söhbət olmuşdur və bu söhbət əsnasında da Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə əlaqədar olan məsələlər müzakirə olunmuşdur. Qeyd edək ki, Azərbaycan Prezidentinin mətbuat katibi Azər Qasımov da Prezident İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında təmas və Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin müzakirə olunması barədə məlumat vermişdi.